Bakı Media Mərkəzi və Salnamə Film Studiyası tərəfindən Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin dəstəyi ilə istehsal olunmuş Sonuncu adlı sənədli film Rotterdam Beynəlxalq Film Festivalının rəsmi proqramına seçilib. Filmin rejissoru Fariz Əhmədov bildirdi ki, Sonuncu sənədli filmi festivalın qısa və orta metraj bölməsində iştirak edəcək. 37 dəqiqəlik sənədli filmdir. Kürdlər adası Xəzər dənizində yerləşən ən böyük adalardan biridir və Vitalik adanın sonuncu sakini idi. Bu baxımdan da filmin adı sonuncu qoyuldu. Və Rotterdamla bağlı onu deyim ki, bu il 50-ci sayı keçirilir Rotterdam Festivalının və Avropanın ən qabaqcıl, ümumiyyətlə dünyanın aparıcı festivallarından biridir. Burada Cannes-la, Venesiya-la, Dakar-la proqram baxımından, film sayı baxımından və keyfiyyətli filmlər baxımından ortaya gələn bir festivaldır. Ümumiyyətlə, Rotterdam Festivalı qeyri-kommersiya kinosuna üstünlük verən, müəllif kinosuna üstünlük verən festivaldır və əlbəttə ki, bir müəllif olaraq sevindirici bir haldır ki, film belə möhtəbər bir festivalın proqramında təmsil edir Azərbaycanı. Film Bakı Media Mərkəzi Salnamə Film Studiyasının və Mədəniyyət Nazirinin dəstəyi ilə istehsal olunmuşdur və artıq, belə deyək, Rotterdamdan sonra digər festivallara artıq dəvətlər almaqdayıq. Bunlar davam edir və yəqin ki, prodüserlarımız yaxın zamanlarda bunlar da açıqlayacaq. Qeyd edək ki, 2-6 iyun 2021-ci il tarixində festivalın 50-ci buraxılışı keçiriləcək. Sonuncu filminin geniş auditoriyaya ilk təqdimatı da məhz bu festival çərçivəsində baş tutacaq.